dir aralarındakı məsafə 472 kilometr olan iki məntəqədən sürəti 60 kilometr saat və sürəti 84 kilometr saat olan iki avtomobil eyni vaxtda qarşı-qarşıya hərəkətdə başladılar. 3 saatdan sonra onların görüşməsi üçün neçə kilometr məsaf məsafə qalar? Deməli bu iki tərəfədir. Bu məntəqə 472 kilometrdir. kilometr. Demə birinin sürəti, yenə yəni, qarşı-qarşı olanda sürətləri toplayacaq. Birinin sürəti 66-dır, bir də 84-dür. Bunlar nə qədə yoldu olub? 3 saat yoldu olub. 66-nın üstünə 84 gələndə deyəcək 150. Düzdür? E, 140 150. 150-ni də vuram 3-ə. Eləyir nə qədər? 450. Deməli bunlar ikisi bir yerdə 450 kilometr yol gediblər. Yolumuz nə qədədir? 472. Deyir, görüşməsi üçün nə qədər yol getməlidilər? Demə bu la 22 kilometrdə yol getməlidilər ki, gedib görüşələr. Cavab olur A bəndi.